Gülnarə Sadıqın bir şeiri mənim üçün qarşıma çıxdı dünən. Mən onu bütün şəhid analarına ünvanlayıram, bütün analara ünvanlayıram. Bilin, əmin olun, mən indi özümü hisslərimi saxlaya bilmədim, göz yaşlarımı tökdüm. Çünki mən nəslim o torpaq uğrunda şəhid verib, itkinlərimiz olub. Hətta nəslimdən şəhid olan olmasa belə, Azərbaycan oğulları gedib o torpağı üçün və bir an öncə, ən qısa zamanda güclü ordumuz, güclü prezidentimiz, güclü xalqımızın sayəsində düşmənə layiqli cavab verəcəyimizi düşünürəm, inanıram. Bu göz yaşları, sevinç göz yaşları olacaq Şuşada, Laçında, düşmənə, Xocalıda törətdiyi o iğrenç soyqırıma göre ceza ki verilecek ya. Allah o günü mənə göstermeden canımı almasın. Gülnarə Sadıqın bir şeiri karşıma çıktı. Bak o analara, bütün analarımıza mən onu söylüyorum. Həkk etdim ana. Sən gəl, heç darıxma, nigaran qalma. Mən ərşin qoynunda, xoşbəxtəm ana. Kör bir qurşun dəydi qəlbimə mənim. Ruhum semalara ucaldı ana. Cismimi bürüyüp yumuşak örpeye, melekler cennete apardı ana. Rəbbim, şəhid analarımıza səbr versin. Bütün analarımızın qarşısında. Bu məmləkət üçün, bu torpaq üçün, puluna, parasına baxmadan, qeyrətli, qürurlu vətən üçün qəhrəman oğullar böyüdən. Bu vətən mənə nə verdi? Deməyən. Vətən sənin anandır, get, döyüş düşmənə cavab ver deyən analar ki var, onların qarşısında baş əyirəm. Rəbbim, bütün şəhidlərimizə dünən itirdiyimiz qəhrəman oğullarımızın timsanındakı şəhidlərimizə, bütün şəhidlərimizə rəhmət eyləsin. Rəbbim Azərbaycanı qorusun, Rəbbim Bu dəqiqə səngərdə düşmənə dağ olan, düşmən qarşısında dayanan igid qəhrəman ordumuzu qorusun.
sizinle gece gündüz size dua edirik. Rabbim prezidentimizi korusun. Ali baş komandanımız. Bir emri yeter. Bir emri yeter ki Azerbaycan'ın kadınlı kişisi herkes o torpağı için geçsin. Bunu da herkes bilir. Kaynana Turanenin kızını da elinden aldı. Oraya gidenler ikinci defa Aydan benim yanımda kaldı.